Mercan polipləri bağırsaq boşluqlular tipinin ən geniş yayılmış sinfidir. Hazırda onların əksəriyyəti tropik dənizlərdə yaşayır. Hidroidlərdən fərqli olaraq mercan poliplərinin bədən quruluşu xeyli mürəkkəbləşmişdir. Onların əksəriyyəti koloniya, bəzi növləri isə tək halda yaşayır. Mercan polipləri yalnız poli formasında mövcuddur. Rusiya dənizlərində yaşayan aktinyanın bədəni formoca dirəyə oxşuyur. Bədən çox parlaq rəngdə olur və qəşəng çiçəyə bənzəyir. Bu xüsusiyyətlərinə görə onlar Heyvanlara nisbətən bitkilərə daha çox oxşuyur. Aktinyalar yırtdıcı heyvanlardır. Qidasını qolları vasitəsilə topluyor. Aktinyada qidanın həzmi hidralarda olduğu kimidir. Aktinyalar döşənək vasitəsi ilə substratın üzərində yavaş-yavaş hərəkət edir. Onlar bəzən molluskaların çanağı və xərçənglərin zirehi üzərində yaşayıb həmin heyvanlarla simbioz həyat keçirir.